Belə səhəri izləyirsiniz əziz tamaşaçılar və biz davam edirik günümüzün aktual mövzularından biri ilə davam edirik. Bilirik ki, son günlər Laçın yolunun son nöqtəsində sərhəd keçid və nəzarət məntəqəsinin yaradılması zərurəti belə bir məsələ aktual mövzulardan biridir və bunun da səbəbləri var. Elə bu səbəbləri, niyə bu aktualdır, niyə zəruridir? Bununla bağlı studiyamızın qonaqları ilə söhbət olacaq. Hərbi ekspert Ədalət Verdiyev və Gənclərin Təşəbbüsünə və İnkişafına Dəstək İctimai Birliyinin sədri Toğrul Allahverdili. Hər ikinizi salamlayırıq, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Və burada Ədalət müəllim, gəlin sizdən başlayaq. Ümumiyyətlə son günlər biz Ermənistandan Rusiya sülhməramlı kontingentinin belə deyək, müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki Ermənistan silahlı qüvvələrinin onlar üçün canlı qüvvənin, texnikanın, müxtəlif silah sursatının, minanın, eləcə də digər hərbi təyinatlı vasitələrin daşınması halı intensivləşib. Yəni bunun şahidiyik. Və hətta bununla bağlı Azərbaycan Xarici İşlər Nazirliyi də bəyan etmişdi. Və bütün bu bunlar, yəni bu qeyri-qanuni belə deyək yol tikintisi var idi orada, həmçinin qeyri-qanuni yol tikintisi ilə bağlı da xəbər var idi. Yəni bu biz görürük ki, post müharibə, post münaqişə dövrünün reallıqları onu deməyə əsas verir ki, Ermənistan havadarlarının öz havadarlarının dəstəyi ilə onlara arxalanaraq bugün Azərbaycana qarşı yenə ərazi iddiası bu havasındadır. Elədirmi? Əlbəttə, baxın, son aylarda baş verən proseslər, xüsusilə də mart ayının əvvəlindən Azərbaycanın səsləndirdiyi bəyanatlara, bəyanatlar həm Xarici İşlər, həm də Müdafiə Nazirliyi tərəfindən səsləndirilmişdi. Rusiya Müdafiə Nazirliyinin rəhbərliyi sülhməramlı adlandırılan, amma əslində bu funksiyanda heç də yerinə yetirmək niyyətində olmayan kontingentin komandanlığı Azərbaycanın rəsmi qurumlarının ən yüksək səviyyədə səsləndirdiyi fikirlərə laqeyd qaldılar. Bunun əksini nümayiş etdirən fəaliyyətlər həyata keçirdilər. Əgər bu sülhməramlı adlandırılan kontingent ərazidən erməni silahlılarını çıxarmalıydısa, bunun biz ərazidə tam əksini müşahidə edirik. Nədən ibarətdir? Bu Rus kontingent nədənsə özün əli ilə Qarabağa gətirdiyi yanacaq, sürtkü materiallarını və s. sonradan ermənilərin vasitəsilə silahlılara paylanmasına himayədarlıq edir, onların karvanlarını müşahidə edir. Xatırladıram ki, aksiya başlandıqdan sonra Ermənistandan Qarabağa daşınmalar Laçın yolu ilə artıq mümkünsüz oldu. Bunun yəqin ki, Toğrul'la toxunacaq, o daha yaxın olub proseslərə. Amma bundan sonraki müddətdə artıq Tursu xəlfəli yolundan erməni silahlıları istifadə etməyə başladılar və bu daşınmaların və rusların onu müşahidə etməsinə dair kifayət qədər video faktlar ictimaiyyətə təqdim olundu. Yenə də Rusiya kontingenti bu məsələlərə diqqətsiz qaldı və sonunda Azərbaycan tərəfi həmin yola nəzarəti bərpa etmək üçün heç bir itki vermədən, heç bir qan tökmədən qarşı tərəfində qorumadığı, amma Azərbaycan üçün çox böyük strateji əhəmiyyətə malik 2054 metr dəniz səviyyəsindən yüksəklikdə yerləşən bir dağ zirvəsini nəzarətə götürdü və bundan sonra biz rahatlıqla deyə bilərik ki, ermənilərin Tursu xəlfəli yolu ilə silah sursat daşınmasına son qoyuldu. Bundan əlavə olaraq, mən onu da deyim ki, həmin yol üzərində erməni silahlılarının çox sayda mövqeyləri yerləşir. Yadınızdadsa bizim mart ayının 5-də 2 nəfər hərbiçimizin şəhid olması və bir nəfərin yaralanmasında həmin ərazidə baş vermişdi və bu fəaliyyətimiz də göstərdik ki, biz heç bir şəhidimizin qanını heç zaman yerdə qoymayacaq və bunu istədiyimiz an, istədiyimiz yerdə kimsənin gözləmədiyi bir halda həyata keçirməyə hazırıq. Bu, bundan sonra da belə olacaq. Toğrul bəy, baxın, o aksiyalarda, hansı ki eko aksiyalar keçirilir, oradakı aksiyalarda ilk gündən siz oradaydınız, dinc aksiyalar və orada bütün humanitar dəstəyi avtomobillər keçidində problem yox idi. Ta bugünə qədər də bu belədir. Və buna qarşı belə nə qədər təxribatlar hazırlasalar belə, bunun real faktı var idi, görüntülər var idi ki, oradan bütün humanitar yardımlar rahat və maniyyəsiz keçir. Biz sadəcə öz ərazimizdə
Ferrari erməni ordusunun yenidən güclənməsinin qarşısını almaq üçün həmin o gizli şəkildə silah-sursatın daşınmasını və erməni terrorçularının yenidən hansısa bir revanşist fikirlərə düşməməsi üçün oradaydıq və bunun qarşısını alırdıq. Bax, hazırda Azərbaycanda Rus sülh məramlarına qarşı əvvəldən bir mənalı münasibət yox idi. Amma son vaxtlarda bunların daha çox erməni pərəst mövqeyi insanlarda başqa suallar yaratdı, başqa bir şübhələr yaratdı. İstərim bu haqda danışasın. Əslində, son dönəmlər Azərbaycan vətəndaş cəmiyyəti olaraq belə bir fikirdəyik, belə bir qənaətdəyik ki, Rus ordusu bugün silahları ilə sülh məramlı sözü artıq uyğun gəlmir. Artıq bu sözü biz leksiyonumuzdan çıxartmışıq. Çünki sülh məramlı o ərazidə olur, o şəxslərə deyilir, o orduya deyilir ki, orada hər iki tərəfi müdafiə edir, hər iki tərəfi mövqeylərin, hər iki tərəfi mövqeylərinə öz münasibəti bilir. Lakin biz burada gördüyümüz nədir? Burada erməni məramlılıq göstərir bunlar. Azərbaycan aksiya iştirakçıları ilk gündə biz ona gidərkən din sakinlərə, din vətəndaş cəmiyyətinin nümayəndələrinə üstümüzdə bizim əli silahla gəlmişdi bunlar. Avtomatla gəlmişlər, pelimiyotla gəlmişlər. Yəni bu necə sülh məramlısısa Azərbaycan vətəndaşına, Azərbaycan ərazisində, yəni bizim dinç, bizim öz dədə-baba torpaqlarımızda, Laçın-Xankəndi yolunun üzərində biz aksiya keçirdirik, bu bizim təbii haqqımızdır, vətəndaş cəmiyyət ürməncisi bizim üzərimizdə silahla gəlmişdir. Biz zaten onda anladıq ki, bunların sülh məramlı olmadığını. Biz artıq 2020-ci ildə zəfər qazandığımız gündən anlayırıq ki, bunlar sülh məramlı deyil və vətəndaş cəmiyyət olaraq, Azərbaycan gəncliyi olaraq bir mənalı şəkildə deyilir ki, o ərazilərə tam nəzarət Azərbaycan əsgərində olmalıdır, o ərazilərdə keçid məntəqəsi qurulmalıdır. Biz aksiyadan ki, şüarlarımızdan biri də ilk öncə bizim şüarlarımız eko aksiya ilə bağlıydısa, daha sonra biz oradakı müşahidə etdikdən sonra, oradakı vəziyyəti görürsünüz, dedik ki, mütləq və mütləq burada nəzarət keçid məntəqəsi olmalıdır. Çünki Rus sülh məramları öz vəzifə borclarından başqa bütün işlərlə məşğuldular orada. Və düşünürəm ki, dünya ictimaiyyətində bunu gördü. Rus sülh məramlısı bəlkə də illərdir. Başqa ərazilərdə özünü sülh məramlı kimi təqdim edirsə, bu günləri Azərbaycanda, Qarabağda onun sülh məramlı olmadığı dünya tərəfindən qəbul olundu. Azərbaycan ictimaiyyət tərəfindən, amma lakin uzun illər Azərbaycana qarşı ikili standart deyilən ölkələr, istər Avropası olsun, istər qonşumuz din altında pərdələnmiş İran olsun, bu məsələdə Rusiyadan eyni mövqeyi sərgiləyirlər. Bu bizə çox qəribə gəlir, amma yenə də düşünürəm ki, Ədalət mənim bunun daha da hərbi məsələ üzrə bunun açıqlaması verdim, amma mən bir vətəndaş cəmiyyət olaraq deyirəm ki, biz vətəndaş cəmiyyət olaraq Rusiya sülh məramlarının mandatlarının vaxtından daha tez bitəcəyinə inanırıq və orada tək bir sülh bərqərar edən şəxslər varsa o Azərbaycan ordusudur, Azərbaycan əsgəridir. Biz mövzumuza davam edəcəyik, amma dinc aksiyadan danışdıq. Hazırda orada Elnur Tofiq bizim əmkarımız oradadır və aksiyadakı ən son vəziyyətlə bizi tanış edəcək. Sabahın xeyir olsun, Elnur. Elnur, sabahın xeyir. Buyur, söz səndədir. Salam, sabahın seyir olsun, Rəvan, sabahın seyir, Nərmin, sizi və tamaşaçılarımızı aksiyaların 106-cı günündən salamlayırıq. Tam 106 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Və bu gündə elə ötən günlərdə olduğu kimi iştirakçılar günə dövlət himnimizi oxumaqla başladılar və yenidən yolun hər iki istiqamətində elə mənim dayandığım Laçın və Əks-Xankəndi istiqamətində şüarları eşidirik. Yenə tələblər irəli sürülür və fərqli dillərdə həm pankartlar qaldırılır, şüarlar səsləndirilir və Azərbaycanın suveren ərazilərində olan təbii sərvətlərin qanunsuz talanına son qoyulması üçün demək olar ki, 106 gündür ki, fasiləsiz olaraq mübarizə və mücadilə aparırlar. Onu da bildirim ki, ötən günlərdə olduğu kimi bugün də humanitar məqsədli keçidlər üçün yol açıq saxlanılır. Yəni, aksiya iştirakçıları avtomobillərin hərəkətinə maniyyət törətmədən öz mübarizələrini davam etdirirlər və ötən gün ümumilikdə 56 ümumilikdə avtomobilin keçidini biz qeyd aldıq. Onlardan 16-sı Beynəlxalq Qızılxaç Komitəsinə, digər yerdə qalanları isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus avtomobillər oldu. Amma aksiya davam edir, tələblər hələ də ödənməmiş qalır.
İştirakçılar çox iddialıdırlar. Hazırda Şuşada yağış yağır və bu yağışlı havada da aksiya davam edir. Çünki elə geridə qalan günlərdə, yəni xatırlayırsınızsa, çox qarlı, şaxtalı hava şəraiti hökm sürdü burada və bu ağır hava şəraitində də iştirakçılar çox iddialı oldular. Bir an olsun belə aksiyanı dayandırmadılar və gecə, gündüz demədən açıq hava altında öz tələblərini irəli sürürlər və bildirirlər ki, müvafiq qurumların, monitoring qrupunun məhz Azərbaycanın təbii sərvətlərinin qanunsuz talan olunduğu yerə səfəri təmin edilənə qədər bu dinç mübarizə və mücadiləni davam etdirəcəklər. Rəvan, Nərmin, onu da bildirim ki, aksiya ümumiyyətlə yolun hər iki istiqamətində fasiləsiz olaraq keçirilir və iştirakçılar bir bəşəriyyətə, dünyaya, insanlığa səslənirlər. Elə onların şüarlarından da eşidirsiniz ki, şüarlar yalnız bu yaşıl terrorun dayandırılması üçün səsləndirilir və əllərində saxladığı pankartlar belə məhz ekologiyanı, təbii sərvətləri qorumaq üçün ekoloji tarazlığı qorumaq üçün yazılmış şüarlardır. Və bayaq qeyd etdiyim kimi iştirakçılar çox iddialıdırlar və bildirirlər ki, tələblər yerinə yetirilən günə qədər bu dinç mübarizə və mücadiləni davam etdirəcəklər. Və biz də elə Azərbaycan televiziyasının çəkiliş komandası olaraq aksiya başlayan gündən bu günə qədər mütəmadi olaraq Azərbaycan televiziyasının tamaşaçılarını məlumatlandırmağa çalışırıq. Və gün hələ yeni başlayır, qarşıda xəbər saatlarımız var və bütün xəbər saatlarında canlı bağlantılarımız olur. Burada baş verənlərlə bağlı sizi, tamaşaçılarımızı məlumatlandırırıq. Mənim çatdıracaqlarım ibarət idi. Rəvan Nərmin, sözü yenidən sizə verirəm. Təşəkkür edirik ətraflı məlumatı üçün Elnur və əziz tamaşaçılar. Davam edirik. Ədalət müəllim, baxın, biz gördük ki, aksiya davam edir. Hətta Toğrul bəy də vurğuladı ki, o aksiya müddətində biz sülh məramlıların əsl o simasını da gördük ki, onlar bizim qarşımıza deyir, o silahla, sursatla çıxmışdılar. Və baxmayaraq ki, Ermənistan tərəfində müxtəlif iddialar var ki, güya yol bağlıdır, oradan avtomobillər keçmir. Hətta dövlət başçısı bir neçə gün öncə Şarl Mişellə söhbəti zamanında vurguladı ki, Beynəlxalq Qızıl Xaç Komitəsinə aid 5000-ə yaxın nəqliyyat vasitəsi həmin yoldan keçib. Və burada digər tərəfdən biz görürük ki, bölgədə son günlər baş verənlərə sanki Rusiya sülhməramlıları ermənilərin törətdiyi bu əməllərə, bu terror əməllərinə göz yumur və onlara bir hətta yardımcı olurlar. Yəni, himayə edirlər, bəli, havadarlıq edirlər onlara. Yəni, belə deyək, öz missiyalarında bir sülhməramlı funksiyasını daşıyan bu Rusiya sülhməramlarının əsl niyyəti, əsl amacı nədən ibarətdir? Rusiya kontingentinin Qarabağdakı əsas fəaliyyəti ona köklənib ki, maksimum müddətdə Qarabağda qalmalarını təmin etsinlər. Onların Qarabağda qalmasını nə təmin edəcək? Oradakı silahlıların mövcudluğu. Yəni, sanki bir şəkil yaratsınlar ki, orada hələ də o gərginlik davam edir. Qarabağda silahlı var. Qarabağda silahlı var isə mən öz vətəndaşımın ora qayıtmasını istəmərəm. Azərbaycan da öz ərazisinə qayıtmayınca, bu iki toplum bir-birinə inteqrasiya etməyincə, ermənilər kimin ərazisində yaşadığını anlamayınca, bizim şəxsiyyət vəsnini almayınca bu münaqişənin də məntiqi sonluğuna çatmaz. Deməli, o zamanda rusların burada qalmasına dolayısıyla zərurət yaranar. Bəs Qarabağdan ruslar niyə çıxmaq istəməz? Zatən özlərin başları Ukraynada bəlada. Çünki çox yaxşı anlayır ki, Qarabağdan çıxdığı gündə Rusiya avtomatik olaraq onun 202-ci bazasının Ermənistandan çıxması üçün mitinglər başlayacaq. Çünki 30 il deyirəm, amma əslində son 2 əsrdə erməniləri qızışdırıb canımıza salan məhz Rusiya imperiyası olub və yaxud da ondan sonra onun törəmələri, indiki Rusiya belə. Belə olan halda Rusiya son forpostu olan Ermənistandan çıxmaq istəmir. Bunu isə gətirib Qarabağ üzərində masaya yatırırsa, bu bizim üçün keçərli deyil. Sanki bölgədə nəzarət etmək istəyir. Biz bu fəaliyyətləri çoxdan oxumuşuq. Bunun qarşıda əks kontur argumentlərimiz, əks kontur fəaliyyətlərimiz, planlarımız mövcuddur. Bizdə bu işləməz. Müddətin sonu var. Ona qədər də qalacaqlarını düşünmürəm. Əgər belə davam edərsə. Niyə? Əgər sülhməramlı bir tərəf və neytral deyilsə, o artıq ərazidən çıxarıla bilər. Nəinki tərəflərdən birinə himayədarlıq eləyə. Üstəgəl, məqlub, fərari, döyülmüş, söylmüş bir unitazlar ölkəsinə.
nümayəndəsinə. Doğru deyirəm, yəni ora gələn fərarilər hardan gəldi ki? Tankı qoydular, sanitar qovşağı söküb aparırdılar. İndi belə olan halda 3-5 min Qarabağ ermənisi, bir o qədər də və yaxud da biraz artıq da Ermənistandan olan toplam 10 minə yaxın Ermənistanda bir gün silahlı var. Və o silahlılar Rusların gözü qarşısında onların mövqeylərinə, bitki ərazidə mövqeylər inşa edirlər. Üzüm bağlarına traktor gətirirlər, mülki geyimdə silahlılar gəlib səngər qazırlar, adını qoyurlar ki, kənd əhalisi üzüm bağlarına qulluq edir. Bizimkilər də hürkütdü, dünən ikisinin ürəyə getdi. Yəni, etməsinlər. Biz artıq bir şey istəmirik. Birgə bəyanatda nə yazılıb? Yazılıb erməni silahlıların çıxarılması. Orada yazılmayıb erməni silahlılarının müşahiyyət edilməsi. Baxın, bir mənalı biri var, tam yerini yetirmir. Biri var, onun əksini eləyir. Birgə bəyanatın əksini yerini yetirən Sülh Məramlı, mən düşünürəm ki, heç nə mənə, heç sizə də, heç ölkəmizə də lazım deyil. Tez getmək istəyirlərsə, biz bunu necə 90-da elədiksə, 92-də, ən zəif vaxtlarımızda, 2012-də necə çıxartdıq? Quzu balası kimi, indi də çıxararıq. Bax, günü bu gün detallarına varmayacam. Həmin o Rus kontingentə, bizim əskərimiz Qarabağda gözəl bir erməni məramlı olmamaq üçün, belə deyək, ustad dərsləri keçir. Və detalların demirəm. Mən Toğrul bəylə davam edəcəm. Ədalət bəyin sözünə qüvvət. Biz onların sülhməramlı, dırnaq arası sülhməramlı şəkildə üzünü gördük, amma bu üz bizə heç də yad deyildi. Biz əsrlər və tarix boyunca bunu görmüşük. Və bugün bizim orada aksiyacılarımız, hansı ki siz də ilk gündən oradaydınız, günlərdən çox, günlərdir ki, yəni artı 3 aydan da çoxdur, orada qışda, soyuqda, qarda, silahlı, qarşısında qətiyyətli bir şəkildə duruş göstərir. Yetəri qədər Azərbaycan əsgəri də təbii ki, orada onların təhlükəsizliyini qoruyur və oradadır. Mən istərdim, bax, bu aksiyalar nə vaxta qədər davam edəcək? Mən istərdim bu haqda danışasınız. Proqnoz vermək məsələdə çox çətindir. Biz ilk gün gedər ki, orada biz açıqlamamızda da demişdik ki, mətbuata ola bilər ki, biz burada 3 gün buradayıq, bir həftə buradayıq. Amma lakin daha sonra açıqlama verdik ki, biz ola bilər ki, yeni ili burada qarşılayaq. Amma nə oldu? Bugün Azərbaycanın məğrur gənclərimiz, bizim könüllərimiz, vətəndaş cəmiyyətinin nümayəndələri baharı da orada qarşıladılar öz vətənlərində. Bu, əslində bir söz deyim. Bu, hər adama qismət olacaq xoşbəxtçilik deyil ki, Laçın-Xankəndi yolunda bahar qarşılamaq, Novruzu qarşılamaq, yeni il qarşılamaq bu xoşbəxtçilik onların qismət olub və bu onların bərliyinin. Hətta orada elə gənclər var ki, əskərlik yaşına çatmayan gənclərimiz var, universitet tələbələrdirlər. Onlar orada öz xidmətlərini elə etdirlər. Bunlar artıq qəhrəmandırlar, o gənclərimiz bizim. Nə qədər davam edəcəyini deyə bilməliyik. Biz zatən ilk gündən orada dedik ki, bizim məqsədimiz yerinə yetirilər, nə qədər tələblərimiz yerinə yetirilər, nə qədər Azərbaycan ekologları, ekoaktivistlər həmin ərazilərdə monitorik keçirdərə qədər biz oradayıq və lakin gördüyümüz başqa məsələlər var ki, artıq bunlar qanunsuzluqla məşğuldurlar, o yol bizim yolumuzdur. Yəqin ki, orada nəzarət buraxılış keçirilmə dəqiqəsi yaradılana qədər Azərbaycan gəncliyi, Azərbaycan vətəndaş cəmiyyətinin nümayəndələri həmin yoldadır, həmin ərazidədirlər. Mən bu barədə fərqli bir proqnozum var idi. Daha doğrusu sizin dediklərinizi, doğru mən dediklərini tamamlayacaq. Yeni ildə təbrikimdə yazmışdım ki, buğdanı isladın. Yəni, səməni üçün buğdanı hazırlayın. Yəni, Novruzu orduyaq. İndi isə deyirəm, Zəfər bayramı hazırlıqlarına başlayaq. Daha doğrusu, ordu günümüzə əvvəlcə, 26 yılına. Niyə görə? Öz ərazimizi nə qədər istəyirik, aksiyada keçirərik. Bu aksiyanın, belə deyək, bir daha onu göstərir ki, Azərbaycan vətəndaşı istədiyi gün, istədiyi yerdə, istədiyi aksiyanı keçirə bilər. Əgər bu aksiya ermənilərin silah daşınmasına mani ola bilibsə, bunun bizim üçün əhəmiyyəti çox böyükdür. Ərazilərimizin talanmasına, o mədənlərdən daşınmaların, daşınma fəaliyyətlərinin dayandırılmasına gətirib çıxardısa, çox gözəl. Həm də bir Ədalət bəyimiz sözünə qüvvət bir məsələdə mütləq edir. Mənim ki, həm də Azərbaycan aksiya iştirakçısı, Azərbaycan gəncliyi orada bir aksiya mədəniyyəti ortaya qoydu. Dünyaya bir aksiya mədəniyyətinin necə olacağını görməsini. İdarə olmasını. Misal olaraq, bugün gördüyümüz Fransada keçirilən aksiyalar, Fransada dağıdırlar, tökürlər, yandırlar və bir də biz baxırıq Azərbaycan aksiya iştirakçılarının mədəniyyətinə, musiqisi, həm də
orada Azərbaycan gəncliyi sözdə dırnaq arası Rus sülməramlarına bir Azərbaycan mədəniyyətini təbliğ etdi. Bəli, biz təşəkkür edirik sizə. Təşəkkür edirik, bəli. Qeyd edək ki, studiyamızın qonaqları hərbi ekspert Ədalət Verdiyev və gənclərin təşəbbüsünə və inkişafına dəstək İctimai Birliyinin sədri Toğrul Allahverdili idi.